Salam əziz dostlar, hər birinizi salamlayıram. YouTube kanalıma xoş gəldiniz. Mən Seva. Bugün ingilis dilində biz gone və been bu ikisi arasındakı fərqi öyrənəcəyik. Əlbəttə ki, bugün yenə biz present perfect zamanla, yəni indiki bitmiş zamanla davam edirik. Sadəcə bugünkü videoda biz öyrənəcəyik gone və been. Bu ikisini biz present perfect işlətdiyimiz zaman, cümlədə işlətdiyimiz zaman aralarındakı fərq nə olur? Deməli, gone bu go, yəni getmək feylinin üçüncü forması. Çünki biz bildik ki, present perfect-də biz feylin üçüncü formasını istifadə edirik. Deməli, gone bu getmək, yəni go feylinin üçüncü formasıdır. Been bu isə olmaq, yəni be feylinin üçüncü formasıdır. Gəlin bunlar cümlədə işlədək, cümlələri tərcümə eləyək və görək bu ikisi arasındakı fərq nədir. Ben has gone to Spain. Ben has gone to Spain. Bu deməkdir ki, Ben İspanya'ya gedib. Has gone gedib deməkdir. Biz bildik ki, üçüncü şəxsdə has köməkçi feilinə istifadə edirik present perfect-də və üstə gəl ana feilin üçüncü forması. Bu feilin mənası nədir? Bu feilin mənası odur ki, o indi İspanyadadır. Yəni biz nə zaman ki present perfect-də gone-dan istifadə edirik və bir yerə deyirik, bu deməkdir ki, biz indi o yerdəyik ya da dediyimiz insan indi oradadır, o yerdədir. Yəni gedib oraya və indi də oradadır. Yəni, Ben has gone to Spain, bunu biz Ben İspaniyaya gedib deyirik və bu deməkdir ki, Ben indi də oradadır. Ben has been to Spain, Ben has been to Spain, bu Ben İspaniyada olub deməkdir. Bu nə deməkdir? Burada nəyə biz nəzərdə tuturuq? Been işlətdiyimiz zaman biz nəzərdə tuturuq ki, o İspaniyaya gedib və geri qayıdıb. İndi buradadır, İspaniyada deyil, amma İspaniyaya gedib və geri qayıdıbdır. Deməli, been işlətdiyimiz zaman bu deməkdir ki, həmin o yerə, dediyimiz yerə gedibik və geri qayıtmışıq, indi buradayıq. Amma gone dediyimiz zaman bu deməkdir ki, oraya getmişik və hələ geri qayıtmamışıq. Oradayıq indi də. I can't find Susan. I can't find Susan. Bu deməkdir ki, mən Susan'ı tapa bilmirəm. I can't find. Find tapmaq feylidir. Where has she gone? Where has she gone? O haraya gedib? Bilirik ki, sualda has əvəzliyin önünə keçir, şəxsin önünə keçir, ömçündə önünə keçirdim. Oh, hello Susan. A deyir, Susan, salam. I was looking for you. Looking for, yəni bu look for axtarmaq deməkdir. I was looking for you, mən səni axtarırdım deməkdir. Where have you been? Harada idin? Where have you been? Harada idin? Yəni mən səni axtaranda sən burada deyildin, harisə getmişdin, amma indi geri qayıdırsan, buradasan və mən səni görürəm, sənə salam verirəm. Onun üçün, where have you been? Deyə soruşuruq. Yəni, harada idin? My parents aren't at home at the moment. My parents aren't at home at the moment. They've gone out. They've gone out. Bu deməkdir, mənim valideynlərim bu dəqiqə hal-hazırda evdə deyirlər. They've gone out. Onlar eşiyə çıxıblar deməkdir. Bayıra gediblər, eşiyə gediblər. Gone, çünki onlar bu dəqiqə burada deyirlər. Gediblər və hələ geri qayıtmayıblar. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bizim bugünkü videomuz çox qısadır. Çünki bugünkü videoda biz sadəcə been və gone bu ikisi arasındakı fərqi gördük. Deməli, yadımızda saxlayaq ki, biz nə zaman ki I have been deyirik, məsələn, I have been to New York deyirik. Bu demək ki, mən New Yorkda olmuşam. Yəni, mən New Yorka getmişəm və geri qayıtmışam. New Yorkda olmuşam. Amma I have gone to New York desək, bu demək ki, mən New Yorka getmişəm və indi də New Yorkdayam. Yadımızda saxlayaq ki, bindən sonra dediyimiz yerə biz gedibik və geri qayıdıbıq. İndi buradayıq. Getdik və geri qayıtdıq. Amma gone-dan sonra dediyimiz yerə biz getmişik və oradayıq. Hələ geri qayıtmamışıq. Bunları yadımızda saxlayaq və bu iki feili bir-birinə qarışdırmayaq cümlədə işlətdiyimiz zaman. Bugünlük bu qədər. Hər birinizə uğurlar arzu edirəm. YouTube kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın. Bye!